Dünən Niderlandın Haqa şəhərində Valiant Teatrında Ana Vətən Avropa Azərbaycanlı Qadınlar Birliyinin təşkilatçılığı, Diasporla İş üzrə Dövlət Komitəsinin dəstəyi ilə Şuşaya 28 il sonra qayıdışdan bəhs edən Real TV-nin Avropa Bürosunun rəhbəri Xatirə Sərdarqızının 28 filminin təqdimatı keçirilib. Təqdimatda Azərbaycanın Niderlanddakı fövqəladə və səlahiyyətli səfiri Fikrət Axundov Azərbaycanı sevən Niderlandlılar, dost təşkilatlar iştirak ediblər. Tədbiri giriş sözü ilə Ana Vətən Avropa Azərbaycanlı Qadınlar Birliyinin sədri Maysağa Mirzeyev açıb. Daha sonra Azərbaycanın bu ölkədəki səfiri Fikrət Axundov tədbirin təşkilatçılarına təşəkkür edərək xarici qonaqlara Azərbaycan və Şuşa haqqında məlumat verib. Filmin müəllifi Xatirə Sərdarqızı 28 illik Şuşa həsrətindən danışıb. O, Şuşadakı evlərdən getdiyi zaman keçirdiyi hisslərdən danışıb. Filmin müəllifi hər kəsi 28 filminə baxmağa dəvət edib. Filmdən sonra tədbirdə iştirak edən qonaqlar film haqqında təəssüratlarını bölüşüblər. Qeyd edək ki, Niderlandın Forio jurnalının bu ayki sayında Xatirə Sərdarqızının 28 filmindən və onun itirdiyi uşaqlıqdan bəhs edən məqalə yayımlanacaq.